Kanalımıza müraciət edən şəhid atası İlxan Əhmədov bildirir ki, Lənkəran rayon üzrə başçısına onun yarımtiklisinə yardım etməsi üçün göndərdiyi müraciət cavabsız qalıb. Daha sonra Bakı şəhəri Xəzər rayonuna köçən vətəndaş burada da çətinliklərlə üzləşib. Belə ki, küçələrin işıqlandırılmaması və su probleminə görə müraciət etdiyi icra başçısı və aidiyyatı qurumlardan cavab ala bilməyib. Bundan əlavə vətəndaş qeyd edir ki, övladının Füzulinin işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak etməsinə baxmayaraq, şəhadətindən sonra atasına medal təqdim edilməyib. Hətta orada döyüşdüyü inkar edilib. Təfərrüatlar video reportajda. Mən Əhmədov Elxan, şəhid Əhmədli qardaşxan valideyniyəm. Mənim şikayətim ondan asılıdır ki, xanım, mən aprelin 19-da Mehriban xanıma ərizə ilə müraciət eləmişəm ki, mənim rayonda yarım tikili binəm qalıb. Ona köməkli eləsinlər, Lənkəran rayon icra hakimiyyəti də Talih Qaraşov. Məktub gedib unvanına çatıb, abratin göndəriblər, deyirlər bizim imkanımız yoxdur. Heç bu şəhid məclisində də iştirak eləməyib icra başçısı, heç bir köməkli də eləməyib. Heç bilmir də şəhid haradadır. Mən indi bu hal-hazırda Bakıda yaşayıram, Binə qəsəbəsində. Bizə də burada ən çox köməkli eləyən Suraxan rayon icra başçısı Əziz Məlindir. Burada ona təşəkkürümü bildirirəm. Bulaq dikdirib, həyətdə təmir elətdirib. Özü bu ərazi, burada bəzi şeylər var, Xəzər rayonuna düşür. Məsələn, sudur, şəhidin küçəsinin işıqlandırmasıdır. Xanım, dəfələrlə müraciət eləmişəm. Xəzər rayonu icra. Bəli, bəli, bu icra nümayəndələrindən də. Eləmirlər, xanım, ondan astılbanadır, şəhidin küçəsini işıqlandırma, o yoxdur. Su ilə bağlı müraciət eləmişəm Xəzər rayon su idarəsində, deyir qoraş, mənim vəsaitim yoxdur, get Azərsuya müraciət elə. Azərsuya da müraciət eləmişəm, xanım, bunlardan da heç bir telefona da cavab vermirlər, dedilər, hala istən şikayət elə. Mən də mühtərəm prezidentimizə telegramla müraciət eləmişəm, hələ ki bir cavab gəlib çıxmıyım. Bir də ki, uşağın medallarına bağlıdır, xanım. Bunun komandiri bilmir, uşaq harada döyüşmür. Mən 49 gün bu küçələrdə, açsız gecə gündüz bu küçələrdə olmuşam, uşağımı axtarmışam da, müdafiə nazirində özləri yaxşı tanırlar. Xanım, uşağın medalları vermirlər. İki dənə medal, bir dənə Xocavand uğrunda, bir dənə Vətən uğrunda. Bunun komandiri bilmir, uşaq harada döyüşür, harada döyüşmür. Fakt uşaq Füzulidə mənə zəng eləyib ki, ata biz Füzulini almışıq, gözləriniz aydın olsun. Komandiri deyir, ola bilməz, o Füzulidə olmayıb. Nə oldu, Ağcabədən pramı uşaq getir Xocavanda, noyabrın 3-də şəhid olub uşaq. Nə tər olub, onu niyə vermirlər, cəmatı niyə incidirlər? Mən çörək qazanmalıyam, şəhiddən sonra övladı dünyaya gəlib. Heç bir quru mənə kömək eləmir. Bu yaşat fondu deyir, o bir dənədir, bu bir dənədir, heç biri kömək eləmir. Yaşat fondu deyir, Lənkəran qeydiyyatındasan, o bizə aidəti yoxdur. Bir 2000 burada pul verdilər, mənim başıma allatdılar, çıxdı getdi. Nə təmirə kömək eləyirlər, nə şəhiddən sonra övlad var, xanım, mən işləmirəm. Mənim burada bir simka sənədi var, onu da onu da düşmüşəm. Nə medalım verirlər, bizim dərdiqəmimiz var. Gündə 10-15 manat pul qazanıram, gəlim düşmüşəm, sənəd dalınca, medal dalınca, niyə düşməliyəm? Mənim uşağımı aparanda, mənim olan da onu da düşmüşsün, deyəm, uşaq da gedir, vətən uğrunda gedir də. Amma bunlar vicdan olardır, bunlar eləməlidirlər də bunlar. Ölkə başçısı qərarı var, icra başçısı şəhid ailəsinə kömək eləsin, qazi ailəsinə kömək eləsin. Bu icra başçısını heç görmür, heç bunun adını eşdirir. Heç adı da yadına çıxmışdır. Talih Qaraşova məktubla müraciət edir. Məktublə də müraciət olunub, xanım, belə də müraciət olunub. Məktub Mehriban xanım məktub göndərib. Mən Mehriban xanıma müraciət edirəm, o məktub gedib Lənkəran rayonuna. Mən demişəm, yarım tikili var, xahiş edirəm, mənə kömək eləyin. O yarım tikilini bərpa eləyin. Yayda uşağımı götürüm, aparım orada istirahat eləyin. 5 gün, 3 gün. Deyirlər, vəsaitimiz yoxdur, o məktubu elə belə də göndəriblər bura Bakıya. Arxitektur, arxitektur, nədir? O cavab verir ki, bizim qardaş vəsaitimiz yoxdur, yaşat fondu eləmadı. Yaşat fondu deyil, icra eləmadı. Mən bilmirəm onlardan kim eləmadı. O qədər bu şəhid qazlara qarşı böyle qurumlar var, havayı pul yiyənlər var ki, bu nə şəhid ailəsinə kömək eləyir, nə qazi ailəsinə kömək eləyir. Cəmatı ölkə başçısından inci salırlar. Niyə? Ölkə başçısı qərar verib, icra başçısı köməkli eləsin, şəhid eləsin, qazi eləsin. Eləmirlər. Heç dəvət, heç adamı qəbul eləmirlər. Bir dənə deyirəm, yeganə icra başçısı, Suraxan rayon icra başçısı Əziz Əzizovdur. Ona buradan təşəkkürümü bildirəm. Valla dəfələrlə evimizdə olub, mən bulaq istəmişəm, bulaq eləyib, həyati təmir istəmişəm eləyib. Amma belə deyir axıbacım. Niyə Talih Qaraşov heç bilmir, onun şəhidi 5-ci şəhid, bir dənə kənddə 5 dənə şəhid verib 2-ci Qarabağ müharibəsində. Heç nə gəliblər, pandemiyadır, bahana gətiriblər. İndi də pandemiya, heç nə hərbi komissarlarından heç bir nə var gəlmir. İcra başçısı şəhid valideyni qəbul eləməlidir, başa salmalıdır, nə var, nə yox. Bunlar elə yoldan keçəni göndərirlər ki, şəhid atasın. Bizim imkanımız yoxdur, belə şey olar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.